2020-ci ildə Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə torpaqlarımız işğaldan azad edildikdən sonra Azərbaycan dövlətinin qarşısında əsas məqsədlərdən biri artıq keçmiş məcburi köçkünləri öz ata-baba yurtlarına qaytarmaq, özü də Müzəffər Ali Baş Komandanın qeyd etdiyi kimi daimi qaytarmaqdır. Məlum olduğu kimi, Vətən müharibəsində qazanılan tarixi zəfərdən sonra Azərbaycan Respublikası öz tarixi inkişafının yeni mərhələsinə qədəm qoymuşdu. Və bu tarixi zəfərə görə təbii ki, biz hamılıqla Müzəffər Ali Baş Komandanımıza, müqəddəs ruhları qarşısında baş əydiyimiz şəhidlərimizə, cəngavər qazilərimizə borçluyuq. Biz ötən 3 il ərzində demək olar ki, Azərbaycan dövləti çox böyük bir iş görürdü. Həm tamamilə dağıdılmış, məhv edilmiş bir əraziləri yenidən canlandıra bilibdi, infrastruktur yaranıbdı, orada binalar tikilibdi. Mən düşünürəm ki, bugünkü tədbir alqışlanmalıdır və gələcəkdə də bu və buna bənzər tədbirləri biz tez-tez etməliyik ki, bu prosesi biz sürətləndirəcək. Layihə çərçivəsində 40-a yaxın fərdi sahibkar, 5 isə məhdud məsuliyyətli cəmiyyət formalaşdırılıbdır. Müxtəlif sahələr üzrədir mikro sahibkarlıq fəaliyyəti, un məmulatlarının istehsalı var, kiçik dərzi müəssisəsi var, eyni zamanda kompüter proqramlar, tərtibatçıları, telefon təmiri müəssisəsi və s. kimi.